Realın studiyasında Natiq Nailoğlu, bu dəfə Real intervyuda müzakirə edəcəyimiz mövzu nəinki Azərbaycan üçün, bütün dünya üçün hələ bu siyasi proseslərin getdiyi bir vaxtda ən önəmli olan bir mövzudur. Söhbət multikulturalizmdən gedir. Bəli, artıq bir neçə gündür kütləvi informasiya vasitələrində bu haqda məlumat yayılır ki, Azərbaycanda ali təhsil ocaqlarında bakalavr pilləsində təhsil alan tələbələrə bundan sonra, yəni 2019-cu il tədris ilində, növbəti tədris ilində artıq multikulturalizmə giriş fənni tədris olunacaq. Məhz bu mövzunu müzakirə etmək üçün studiyamıza qonaq dəvət etmişik. Rəvan Əhsanov, hər vaxtınız xeyir olsun. Qeyd edim ki, Rəvan Əhsanov Bakı Beynəlxalq Multikulturalizm Mərkəzinin icraçı direktorudur. Çox gözəl xəbərdə əslində multikulturalizmə giriş fənninin tədris olunması ali təhsil ocaqlarında, bakalavr pilləsində təhsil alan tələbələr üçün. Gəlin, öncə hər zaman eşitdiyimiz bu ifadə ki var, multikultural dəyərlər. Kiçik bir giriş verək, necə ki, ali təhsil ocaqlarında artıq bu fən tədris olunacaq. Nə deməkdir multikultural dəyərlər və nəyə görə Azərbaycan məhz bu ifadəni özü üçün prioritet seçib? Nəinki ifadəni, bu ifadənin təbii ki, arxasında dayanan o böyük məsuliyyətidir. Təşəkkür edirəm dəvətiniz üçün. Girişdə də siz vurğuladığınız kimi çox gözəl xəbərdir, ancaq yeni xəbər deyil. Bu fən 2015-ci ildən tədris olunurdu seçmə fən kimi. Növbəti tədris ilindən isə əsas fən kimi tədris olunur. Bəli, əsas fən kimi tədris olunması yeni xəbərdir. Yeni xəbər, əsas fən kimi. Çünki biz artıq informasiyanı ardınca qaçırıq ona görə. Bəli, bu deməkdir ki, artıq tələbələr bütün ixtisaslarda, ali təhsil ocaqlarında bu fəndən imtihan verəcəklər və bu fəni öyrənəcəklər. Multikulturalizm Azərbaycan üçün çox önəmli bir dəyərdir. Niyə görə Azərbaycan üçün çox önəmlidir? Çünki bu bizim dövlət siyasi xəttimizdir. Eyni zamanda cənab Prezident də mütəmadi olaraq vurğulayır ki, bu bizim həyat tərzimizdir. Azərbaycan coğrafi baxımından da etnik, mədəni müxtəlifliyin və dini konfessional müxtəlifliyin mövcud olduğu bir coğrafiyadır. Sivilizasiyaların, mədəniyyətlərin qovuşduğu və buna cəhd göstərdiyi bir dövlətdir. Artıq bütün dünyada Azərbaycan multikulturalizmin ünvanlarından biri kimi tanınır və Bakı Beynəlxalq Multikulturalizm Mərkəzi də yarandığı gündən məhz bu məfhumun mahiyyətini və önəmini ölkə daxilində və ölkə xaricində təbliğ etməklə məşğuldur və bu təbliğatın da ən mühüm istiqamətlərindən biri məhz akademik müstəvidə, yəni ali təhsil ocaqlarında yetişməkdə olan gənc nəsilə bu siyasi anlayışı, bu sosial anlayışı, təzahürü izah etmək və Azərbaycanın gələcəyi üçün önəmini vurğulamaqdan ibarətdir. Çünki bununla bağlı müxtəlif fikirlər var. Multikulturalizm həm sosial təzahürdür, həm siyasi konsepsiya mahiyyətini daşıyır, həm cəmiyyətin idarə olunması modelidir, həm birgə yaşayış modelidir, çox mədəniyyətliliyin və pluralizmin icazə verilməsidir, qorunmasıdır, dövlət dəstəyi göstərilməsidir. Bütün bunlar tədris olunacaq bu fəndə öz əksini tapacaqdır. Bu hansı dövrlərdən yaranıbdır, mahiyyəti nədir, önəmi nədir, ölkənin, cəmiyyətin idarə olunma modeli kimi üstünlükləri nələrdir, sosial, iqtisadi və siyasi və hüquqi aspektləri nələrdir və Azərbaycan dövlətinin və ya siyasi xəttinin gələcək taleyinə necə təsir göstərəcəkdir və dünyada olan digər modellərlə müqayisəsi necə aparılacaqdır, həqiqətən də bu modelin alternativi var mıdır, yox mudur? Bütün bu məsələlər bu tədris prosesində proqram çərçivəsində tələbələrə tam şəkildə çatdırılacaqdır ki, qeyd edim ki, bu fənnin tədrisi ilə bağlı proqram hələ 2015-ci ildə Təhsil Naziri tərəfindən artıq təsdiq olunubdur və o zaman Azərbaycan Respublikasının millətlərarası münasibətlər, multikulturalizm və dini məsələlər üzrə dövlət müşaviri olan akademik Kamal Abdullayevin rəhbərliyi ilə bir işçi qrupu yaradılmışdı və bu proqram mütəxəssislər tərəfindən hazırlanmış və Təhsil Nazirliyi tərəfindən təsdiq olunmuşdur. Bakalavr pilləsində multikulturalizmə giriş fənni şəklində adlandırılmış, magistr pilləsində isə Azərbaycan multikulturalizmi fənni adlandırılmışdır. Bu, bir-birindən fərqlənən, konseptual olaraq fərqlənən iki pillədir.
bakalavr pilləsinə nəzəri bilgilər daha çox üstünlük təşkil edəcəkdir və xüsusilə ümumi bilgilər, eləcə də siyasətin mahiyyəti, digər modellər, dünyada bu nəzəri ilə bağlı fikirlər. Magistr pilləsində isə tələbələr daha çox Azərbaycan modelinin üstünlükləri və Azərbaycan modeli deyəndə daha çox nə nəzərdə tutulursa, bax, bunlar tədris olunacaqdır. Rəva məm, çox maraqlı doğrudan bir belə deyək, yenilikdir. Lakin bu xəbəri eşidəndə, yəqin ki, siz də qəbul edərsiniz, yaranan ilk sualım bu oldu. Bu fənni tədris edəcək müəllimlər varmı? Və onlar necə ixtisaslaşır? Harada təhsil alır, necə, hansı ixtisas mərhələlərini keçir və ümumiyyətlə bu fən hansı kitablardan tədris olunacaq və yaxud da praktikaya ehtiyac duyularsa, tək ki, hər şey nəzəriyyədən getmir də, çünki nəzəriyyə bəzən doğrudan da sıxıcı olur. Lazımdır bunu daha belə deyək, rəngarəng eləmək. Hansı üsullar olacaq? İlk sual odur, bunu, yəni bu fənni tədris edə biləcək müəllimlər varmı? Bəli. Son zamanlar mətbuatda bu xəbər gedəndən ən çox müzakirə olunanlar dərslər necə keçiriləcəkdir, hansı ədəbiyyatdan istifadə olunacaqdır və kimlər keçəcəkdir, bu suallar yaranır. Mən bununla bağlı artıq 2014-cü ildən proseslər bununla bağlı gedir. Mən sizə deyim ki, magistr pilləsində olan fənnin artıq kitabı çoxdan çapdan çıxıbdır, yəni material mövcuddur, ədəbiyyat mövcuddur, hətta bu Azərbaycan və İngilisə mövcuddur. Niyə görə İngilisə? Ona görə ki, biz bu fənni eyni zamanda 20 dünya universitetində tədris edirik, artıq çoxdan tədris edirik, yəni 2015-ci ildən bu universitetlərdə tədris gedir və artıq minlərlə tələbə bu auditoriyalarda bu fənni çoxdan dinləyib. Hansı universitetlər, yəni hansı ölkələrin universitetləri? Misal üçün, Çexiyanın Karlov Universiteti, Yaponiyanın Osaka və Hokkaido Universitetləri, Almaniyanın Augsburg Universiteti, Würzburg Universiteti, Humboldt Universiteti, Portugaliyanın Lusofona Universiteti, Malmo Universiteti İsveçin, İsveçrənin Freiburg Universiteti, Rusiyanın Ural Federal Universiteti, Türkiyənin Erciyes Universiteti və s. və digərlərini misal göstərmək olar. Bütün bu universitetlərdə bu fəndə maraq həddindən artıq çox olmağa başladı və ona görə dərs vəsaiti də çıxarıldı. Multikulturalizmə giriş fəndinin də dərs vəsaiti artıq bu yay çapdan çıxacaqdır. Bunun üzərində də artıq 20-dən çox mütəxəssis işləyir. Eyni zamanda yenə də Azərbaycan Respublikası Millətlər Arası Multikulturalizm Dini Məsələlərdə Şöbəsi bu işə rəhbərliyi edir. Multikulturalizm Mərkəzi, digər dövlət qurumları və alimlər bu kitabın üzərində mütəxəssislər işləyirlər. Yay aylarında artıq çap olunacaqdır. Növbəti tədris sezonuna, tədris mərhələsinə çatacaqdır. Tələbələrin ədəbiyyatı olacaqdır. Kimlər dərs deyəcəkdir sualına gəldikdə isə? Bəli. 2000, biz bu layihəni ortaya çıxanda, cənab prezidentin tövsiyəsi ilə ortaya çıxanda, ümumiyyətlə, biz bunun müxtəlif spektrlarına nəzərə almışdıq. Ona görə də 2015-ci ildə mərkəzdə ildə 2 dəfə treninqlər təşkil olunurlar, hazırlıqlar təşkil olunurlar. Biz bütün ali təhsil ocaqlarına, rektorlarına məktub ünvanlayırıq ki, öz seçdiyi müəllimləri mərkəzə intensiv şəkildə təşkil olunan kurslara göndərsinlər. Bu kurslarda hər gün demək olar ki, seminarlar keçirilir, ədəbiyyatla təmin olunurlar və sonda həmin müəllimlər imtihan verib mərkəzin sertifikatını əldə etməlidir. Və çox, belə deyək ki, haqlı bir sual yaranır məndə. Yəni, varmı belə bir şərt ki, məsələn, ali təhsil ocağında tədris eləyən, hər hansı bir fənni tədris eləyən müəllim getməlidir? Məsələn, tarix fənnini tədris eləyən, yoxsa digər fənni? Yəni, belə bir şərt kimi deyil bu, sadəcə sosial-siyasi elmləri tədris eləyən müəllimlər daha çox üstünlük təşkil edirlər. Bu treninqlərdən biz görürük. Ali təhsil ocaqlarının rəhbərləri həmin müəllimləri seçib bizə göndərirlər və burada bizim mərkəzdə bir sanki laboratoriya kimi ixtisas artırmadan keçirlər və burada tədris edən bu müəllimlərə dərs deyən adamlar isə bu sahənin mütəxəssisləridir. Həm xaricdən gələn mütəxəssislərdir, həm yerli mütəxəssislərdir və tam şəkildə ədəbiyyat və mühazirələrlə onlar təmin olunurlar. Və biz rektorlara məktubda tövsiyə edirik ki, mütəmadi olaraq bu fənni növbəti mərhələdə də tədris edəcək müəllimlər mütləq həmin kadrların içərisindən seçilməsi tövsiyə olan. Bu, əlbəttə ki, ali təhsil ocağının öz qərarıdır, amma artıq onlar bu mərhələni keçmiş insanlardırlar və bu kursun və predmetin mahiyyətini anlamış insanlardırlar. Buna görə də mən düşünürəm ki, mütəxəssis çatışmazlığı yaşanmayacaqdır. Artıq kifayət qədər bu treninqlər keçilibdir, sertifikatlar verilibdir və davam edir bu mərhələ əlbəttə ki. Bu layihənin ikinci mərhələsidir, bilirsinizmi? Yəni, ədəbiyyatdır, tədrisi kim aparacaqdır, tədris necə təşkil olunacaq və hətta üçüncü mərhələsi var.
Bu, mərkəzin monitoring sisteminin həyata keçirilməsidir. Bu, bu da məcburi bir addım deyil, amma biz bütün ali təhsil ocaqlarında proqram üzrə mütəmadi olaraq bu fənnin gedişatını monitor edirik, yəni izləyirik, dərslərdə iştirak edirik, bizim mütəxəssislər iştirak edir, müəllimin peşə hazırlığını qiymətləndiririk, ali təhsil ocağının rəhbəri ilə bu haqda məlumatlar bildiririk ki, tədris edən müəllim proqramdan kənara çıxır və ya proqramı tam təmin edə bilir, əlavə ədəbiyyat verə bilir. Gəncləri, elə müəllimlər var ki, öz proqramlarında praktiki olaraq dediyiniz kimi Azərbaycanda mövcud olan sinagoglara, kilsələrə, məscidlərə aparırlar və oradakı həmin dini qurumların rəhbərləri ilə görüşlər keçirirlər. Yəni, auditoriyada eşitdiklərini praktikada onlara göstərməyə çalışırlar. Ölkəmizdə olan beynəlxalq forumlarda həmin tələbələr də iştirak edirlər, bu sahədə maraqlanırlar. Bəli, yəni bu seçmə fənn olsa da bu zamana kimi kifayət qədər effektiv olmuşdu və monitorinqlərimiz də bunu deməyə əsas verirdi ki, bu fəndə iştirak edən tələbələrin sayı az deyil idi, çox idi. Tədris etmək istəyənlərin müəllimləri də maraqlı idi, çox idi. Və ali təhsil ocaqlarının da rəhbərləri bu fənnin önəmini mütəmadi olaraq bizə vurğuluyurdular. Məhz bu önəmdən irəli gəlir ki, bu müddət ərzində seçmə fənni olsa da artıq ölkə rəhbərliyinin tövsiyəsi ilə və ölkə rəhbərliyinin iradəsi ilə təhsil nazirinin əmri ilə növbəti tədris ilində bakalavr pirəsinə məcburi bir fənn olacaqdır. Və bu çox böyük əhəmiyyətlidir. Ona görə ki, bu fənn tədris proqramına daxil olması yetişməkdə olan gənc nəsilə Azərbaycan kulturalizminin mahiyyətini, önəmini elmi müstəvidə öyrənməyə imkan verəcəkdir. Rəvan müəllim, bəs yəni bu Azərbaycan gəncinə multikulturalizmə giriş və multikultural dəyərlər haqqında fənnin tədrisi məhz ali, belə deyək də, universiteti daxil olduqdan sonra öyrədilməsi, tədris olması sizcə gec deyil? Çünki yəni o belə bir məsəl var da, deyirlər ki, uşağa milli dəyərləri, multikultural dəyərləri ta beşikdəykən aşılamaq lazımdır. Amma təbii ki, yəni orta məktəbə gələnə qədər, təhsil prosesinə gələnə qədər bu valideynlərin işidir. Buna müəyyən dərəcədə qarışmır heç kim. Lakin yaxşı olmazmı ki, kendi mən səhv fikirləşirəm, bu dəyərlər orta məktəblərdən tətbiq olsun. Çünki doğrudan da indiki dövrdə çox önəmli bir məsələdir. Yəni, multikultural dəyərlər belə deyək də, başqasının mədəniyyətini, dinini, onun dilini qəbul etməkdir və ona hörmətlə yanaşmaq deməkdir ki, dünyada da bunu çox az şahid oluruq. Yəni, var mı belə bir ideya? Bu istiqaməti anlayıram və burada iki fərqli fikir ola bilər ortada. Haqlısınız, Azərbaycan orta təhsil sistemində dünya bilgisi deyə bir fən var və orada dinlər haqqında, müxtəlif dinlər haqqında məlumatlar verilir dünya görüşü üçün. Azərbaycan multikulturalizmə giriş fənninin də kitabının müəyyən hissəsi, yəni ikinci hissəsi dinlər tarixinə həsr olunubdur. Amma multikulturalizm konsepsiyası, nəzəriyyəsi, siyasəti, mahiyyəti, modeli və eləcə də bu fənnin daxilindəki kontent kifayət qədər mürəkkəb və ağırdır. Və siyasi mahiyyətdən daha çox burada nəzəriyyələrlə bağlı olan bir fəndir. Bilirsinizmi, bu multikulturalizm anlayışının özünün mahiyyətindən irəli gələn bir anlayışdır və orta məktəblərdə bəli, müxtəlif mədəniyyətlərin qorunması, birgə yaşayış bilgiləri, dinlər haqqında, tolerantlıq haqqında bilgilər verilə bilər. Bunu bir fənnə çevirmək çox asan bir dildə gələcək perspektivdə əlbəttə uğurlu bir addımdır ki, yetişməkdə daha kiçik yaşlardan bu insanlar bu bilgiləri əldə etsinlər və ancaq bizim bakalavr və magistr pilləsində tədris etdiyimiz fənlər bunlar çox mühüm dünyada olan nəzəriyyələrə əsaslanır. Burada terminologiya ağırdır, burada siyasi terminologiyadan istifadə olunur, burada qlobal hadisələrdən bəhs olunur, burada ümumiyyətlə cəmiyyət idarə etmə modellərindən bəhs olunur ki, orta məktəb tədris proqramına bunları daxil etmək bir qədər çətin olar. Amma yəni, vacibdir məncə. Əlbəttə ki, daha belə deyək, daha sadə dildə. Sərt yox, sadə forması. Bəli, bəli, daha sadə dildə ümumiyyətlə bunun vacibliyi ilə bağlı çox şad olarıq ki, biz də bu istiqamətdə hazırıq mərkəz olaraq və bu istiqamətdə Təhsil Nazirliyi ilə və digər qurumlarla sıx çalışacağıq ki, orta məktəbdə də bu bilgilər necəsə şagirdlərə də diqqətinə çatdırılsın.
ki bakalavr magistr pilləsində birdən başlamaq kimi olmaz. Bəli, məncə də yəni ki, bu doğrudan da sıçrayış olur. Amma yenə də ən azından bir yerdən başlamaq lazım idi və o yerdən də artıq başlanılıb və inanıram ki, daha sadə formasa orta təhsil məsələlərində də özünü belə deyək göstərəcək və doğrulacaq. Və kiçik bir sual verəcəm. Az öncə siz bu məsələni vurğuladınız ki, maraq var. Ümumiyyətlə, siz necə fikirləşirsiniz? Tələbələr doğrudan mı bu fənə maraq göstərir? Bu multikultural dəyərlər onlar üçün maraqlıdır, onlar öyrənirlər. Azərbaycanın multikultural dəyərləri və multikulturalizmə giriş, dünyada multikultural dəyərlər. Yəni, bax, necədir maraq? Ümumi götürsək, qısa bir cavab alın sizdən. Ümumiyyətlə, multikulturalizm fənni fənlər arası bir predmetdir. Bilirsinizmə, bunun... Siyasi elmlərə də toxunan hissəsi var, hüquq elmlərə də toxunan hissəsi var, sosial elmlərə də toxunan hissəsi vardır. Və xüsusilə biz bu layihəni başlayanda istəyirdik ki, bu texniki elmlər tədris olunan hissədə tədris olunsun. Bu, həmin dediyim kimi Kamal müəllimində və digər alimlərimizin fikri ondan ibarət ki, texniki sahəni öyrənən şagirdlər, tələbələr mütləq ki, bu bilgiləri almalı. Çünki burada Azərbaycan ədəbiyyatı var, burada Azərbaycan tarixi var, burada Azərbaycanın siyasi strukturu vardır, burada Azərbaycanın cəmiyyət modeli vardır. Bu bilgilər hər şeydən daha çox önəmlidir. Bizi Azərbaycançılıq ideologiyası vardır, bizi Azərbaycanlı eləyən dəyərlər vardır. Və bu, düşünürəm ki, bu fənnin vacibliyini bir maraq var, əlbəttə ki, var və o kəslərdə bu maraq daha çox yaranır ki, bunun dərinliyinə gedir və bu konsepsiyanı öyrənməyə çalışırlar. Və niyə görə? Bütün mətbuatda və ya cəmiyyətdə sanki insanların ürəyi doluymuş kimi hamı multikulturalizmdən yazmağa başladı. Və niyə görə məhz bu fən uzun müddətdən sonra bəlkə də Azərbaycan tarixində ilk dəfə dünya universitetlərində bu qədər yayıldı? Rezonans doğurdu. Ona görə ki, bir çox dünya ölkələrində fərqli fikirlər var idi. Azərbaycan modeli maraq doğurdu. Bilirsiniz, mən sizə indi dəqiq statistikanı deməsəm də, amma mən sizə deyə bilərəm ki, bununla bağlı çox elmi işlər götürülür. Və necə ki, Azərbaycanın asan xidmət modeli yaranıbdır və bununla bağlı artıq araşdırmalar aparılır. Bugün dünyada da multikulturalizmin Azərbaycan modeli haqqında araşdırmalar aparılır. Fərqli forumların panelləri bu adda adlandırılmağa başlayıbdır. Elmi əsərlər, kitablar, nəşrlər. Bu yaxınlarda heç bizim, belə deyək ki, bir çox alimlər bizə müraciət edir tədqiqatla bağlı və Braziliyada Portugal dilində Azərbaycan multikulturalizm modeli haqqında kitab çıxdı, nəşr çıxdı. Mütəmadi olaraq biz bu işləri multikulturalizm mərkəzinin analitik hissəsi daim dünya ilə sıx şəkildə alimlərlə bunu işləyirlər. Bu marağın göstərgəsidir. Və cənab prezident vurğulayanda ki, niyə görə Azərbaycan artıq multikulturalizmin ünvanı kimi tanınır? Bunu biz özümüz-özümüzə demirik. Bunu beynəlxalq təşkilatın rəhbərləri, prezidentləri deyir. Yeri gəlmişkən deyim ki, biz bu yaxınlarda belə deyə, hazırladığımız film bugün yayımlanacaq 19-10-da Şəkidə idik və orada Amerika Birləşmiş Ştatlarının Arizona ştatından bir xanım gəlmişdi turist olaraq. Məhz o da bizimlə danışanda dedi ki, burada multikultural dəyərlər həddindən artıq çox yaxşı qorunur. Necə ki, məsələn, mən çox rahat şəkildə ingilis dilində danışıram. Biz yarı ingilis, yarı rus dilində danışır və deyir, hər kəs başa düşür və çox önəmlidir ki, hamı da onu özününki kimi qəbul edir. Çox sağ olun, təşəkkür edirəm. Sizin sözünüzə bir fakt demək istəyirəm. Bizim Arizona ştatında nümayəndəliyimiz fəaliyyət göstərir. Yəqin ki, bunun nəticəsidir. Mərkəzinin və bu yaxınlarda da Amerikadan önəmli mətbu orqanların rəhbərləri gəlmişlər, multikulturalizmlə bağlı yazılar yazırdılar. Onlar məsciddə də bizə vurğuladılar ki, biz özümüzü burada çox rahat hiss edirik. Bəli, Azərbaycan məhz o ölkədir ki, burada nəyin ki, azərbaycanlılar, hətta bura gələn turistlər də özlərini çox rahat hiss edirlər, öz evlərindəki kimi təhlükəsiz. Bəli, ona görə də necə deyirlər, multikultural dəyərləri qorumaq, dünyanı qorumaq deməkdir, həmçinin insan kimi yaşamaq deməkdir. Görüşərik.